Küləklər şəhəri yazır ki, nə boş-boş danışırsan, mənə yazır. Tək olub hakimiyyət tərəfindən verilən xalqın istəmədiyi namizədə səs verməyə getməyin nə mənası var? Nəyə gərəkdir? Əvvələ sağ ol, təşəkkür edirəm. Mənə bu cür söz yazırsan, yazsa ki, boş-boş danışırsan. Hörmətli olasan. Mən sənə başqa şey demirəm. Amma əgər mən bayaqdan sadaladığım şeyləri, verdiyim izahatı düzgün izah eləyə bilməmişəmsə, günah mənimdir. Həqiqətən günah mənimdir, üzr istəyirəm. Görünür, mən fikirlərimi düzgün ifadə eləyə bilmirəm ki, sən anlaya bilmirsən mən nə demək istəyirəm. Yox, əgər mən düzgün ifadə eləyəmsə, sən anlaya bilmirsənsə, küləklər şəhəri. Onda heç olmasa, yanında bir anlayan adam varsa, ondan soruş. Deyən ki, məsələn, Vüqar Tofiqoğlu nə demək istəyir? O sənə izah eləyəcəksə, anlayasansa nə gözəl. Anlamayasansa heç özü yorma, qardaş. Dəhd eləmə. O sənin yanaşmandır. Mən tamam başqa şey deyirəm, sən başqa şey deyirsən. Bizim dediklərimiz ayrı-ayrı şeylərdir. Elman bəy yazır ki, Vüqar bəy, boyundurğumuz olmasa özümüzü idarə edə bilmirik. Şahim Şaki yazır, başımızı qatırlar, Vüqar bəy, siz o maşını çıxardacaqsınız. Qox ki, o maşınına sonra sizi minməyə qoymasınlar. Bəs mən də onu deyirəm də, mən də onu deyirəm də, qardaş Şahim bəy, demək istəyirəm ki, hamı gördü ki, Vüqarın üstü palçıqlansın, maşını çıxarsın, sonra gəlsin, otursun maşında rahatcana, üstü başı təmiz, şoförə desin ki, sür. Vüqara desin ki, sənin üstün başın palçıqlıdır, qardaş, bizim yanımızda durma, sən bizə yaraşmırsan. Ona görə hər şəxs əlini qoymalıdır daşın altına. Qoymayacaqsa, heç kəsdən nə gilə eləyək, nə də şikayətlənək. Yeni gələn parlamentdə haqqımızda nə qərar verəcəklərsə, boynumuz qıldan incədir deyib, boynumuzu aparaq qoyaq həmən o baltanın altına. Eldəniz Məhzadə, Vüqar bəy, dedişlərinizdə haqlısınız, amma bu ölkədə idarə müdürünlən haqqın tədəb elə bilməyən millətdən nə gözləyirsiniz? Sərxan bəy yazır ki, Ağadadaşın bir videosu var, hələ o yayısı ümumiyyətlə biyabası olacaq. Elə bil, bu temanı bilərəkdən edirlər. Bəli, bu gündəmi dəyişmək üçün mən fikir verim Azərbaycan mətbuatına, Azərbaycan mətbuatı bütün işini gücünü ötürüb, düşüb bura. Biri deyə niyə şortik inandı, biri deyə niyə bunun ayaqqası, tapışqası yoxdur, biri deyə cibindən haçar düşdü, biri deyə baltanın sapı düşdü, biri deyə baltanın rəngi qaraydı, biri deyə baltanın rəngi bozuldu. Ay, qardaş, hadisə baş verdi, hadisə münasibət bildirdin bir dəfə, bitti də qutar da bunu. Nə düşübsən bunun üstünə? Bu Ağadadaş kimin axı? Bunun atdığı o balta Azərbaycan xalqının talihini mi dəyişdi ki, gəlb hamımız düşəb bunun üstünə? Atıb da indi adam əsəbləşib, dünəndə üzr istədi videosunda. Adam da indi heçlənibdir, cızığından çıxıb, biraz da xərçən xəstəsi, bilinmir, içkili mi olub, narkotik altında olubdur, həmən gecə deyilə ki, o içkili olub, yıxılıb qulağı sınıb, gedib qulağın əməliyyət elətdir, neyini belə bir şeylə deyirlər. Amma oldu, keçdi də bu, bitdi, qutardı. Bunu siz götürmüşü, çöndəmişi bir dənə böyük bir hadisiyə, ölkədə seçki prosesi gedir, millətin talihi burada həll oldu. Biz düşmüşük bir dənə orada arvadın ayağına balta dəydi mi, dəymədi mi? Mühafizəçi bunu belədir. Ha, indi təzə şey çıxadıblar. Sən demə, mühafizəçi onu baltanın sapı ilə döymürmüş. Döydü, cibindən haçar düşmüşmüş. İndi götürüb haçarla vurmuş onu. Vurub da, qutardı, bitdi da bu. Bitdi. Qutardı Ağadadaş. Və bizim hamımızın diqqətimizi seçki prosesindən yayındırmaq üçün bu cür olaylar hələ çox baş verəcəkdir. Səhər baxaqsız bir başqa. Dəqiqədə bir müğənni. Çıxardı bir müğənni, çıxır onun haqqında bir söz deyir. Bütün filəş hamı xəbər verir. Ağadadaş haqqında filan müğənni belə dedi. Əccərə dedi, cəhənnəmə dedi. Nə olsun dedi. Hə, nəsə oldu? Adamın özünə baxca, adam özü əxlaqsızdır. Onun dediyin ya, bu qədər önəmlidir Azərbaycan xalqı üçün. Təbliğa deyir, Rusiyada maşın buksavat edir, kənarda dayanan Rus deyir. Pomoç, kömək eləyim. Bizimki hələ deməz.